Bakıda Avtoyuma məntəqəsinin qarşısında sürücü qəfil vəfat edib. Qafqaz İnfo xəbər verir ki, hadisə dünən günorta saatlarında baş verib. Şirvan şəhər sakini İmaş Əliyev Hyundai Accent markalı avtomobilini yuduzdurduqdan sonra kənara çəkib və maşının arxa qapısını açmaq istəyərkən qəfil yıxılıb. O, hadisə yerində vəfat edib. İlkin məlumata görə sürücü ürək tutmadan həyatını itirib. Hadisənin görüntüləri sosial şəbəkədə yayılıb.